Bir anda günəş şorxa çıxsaydı, ilk 9 dəqiqə ərzində biz bunun fərqində olmazdıq. Çünki günəşdən gələn işıq yerə çatmaq üçün təxminən 9 dəqiqə ərzində 150 milyon kilometr məsafəni qət edir. Bu müddət başa çatdıqdan sonra insanlar arasında böyük bir xaos yaşanırdı. Aydan gələn işıq günəş şüx olduğu üçün artıq ay da tamamilə qanına gə bilmərdi. Günəş şox olduğu 9 dəqiqədən sonra qravitasiya dalğaları da artıq olmayacaq. Çünki planetimizə gravitatsiya təsiri göstərir və günəşin yox olduğu üçün artıq dünya öz orbitindən çıxıb düz bir xətt üzərində uçmağa başlayacaqdır. Bir neçə saniyə sonra günəş işığı olmadıqda kainətin öz kosmosundan görünən yeganə işıq mənbəyinə çevrilir. Lakin ətrafı aydın görmək üçün bu kifayət etməyəcək. İstiliyi və işıqlandırma üçün elektrik enerjisi və yanacaqlarından istifadə etməklə Şəhərlər və qəsəbələr adi bir gecə kimi süni mənbələr tərəfindən işıqlandırılmaya davam edir. Dünyamız işıq və istili mənbəyinə məhrum olduğu üçün tədricən soyumaya başlayacaq, amma o qədər də kəskin olmayacaq. Günə-gündən temperatur dalğını alaraq aşağı düşdüyünü yavaş-yavaş hiss edəcək. Ancaq həyatda qalmaq üçün günəş işığından asılı olan bitkilər fotosintez edə bilməyəcəklər. Bu problem deyil Qəşbəklidən keçmişdə milyonlarla illik fotosintez nəticəsində atmosferimiz bir trilyon kiloqram oksigen ilə saxlanılır. Yəni fotosintez etmədən oksigeni və istifadə edən digər heyvanlar və mikroorqanizmlər də daxil olmaqla minillərlə illik kifayət qədər oksigenimiz var. Günəş olmadan yavaş-yavaş istiliyi itirməyə başlayan dünyada 1-ci həftən sonunda orta səth temperaturu 0 dərəcə olacaqdır. Əvvəllər qışda həmişə 0 dərəcə C-si müşahidə edildiyi üçün bu insanlar üçün böyük problemə çevrilməyəcək. Günəşsiz ilk aylarda hərəsini həyatımıza davam edə bilərik. Günəşin yox olduğunu görən sülahiyyətlər Islandiya kimi isti geotermal suların bol olduğu yerlərdə sığınacaq şəhərlər tikməyə başlayacaqlar. Öz elektrik enerjisini istehsal edibən və istili təmin edəbilən bu gerotermal şəhərlər müvəqqəti olaraq da insanların uzun illər yaşaması üçün kifayət edəcək. Lakin beşəriyyətin əksəriyyətinin yer və resurslar çatışmazlığı səbəbindən bu strukturlarda yaşamaq şansı olmayacaq. Çoxumuzun əlində olan şeylə getdikdən sonra bir neçə ay ərzində soyuqdan, susuzluqdan və azlıqdan öləcəyik. Bir ilin sonunda yerin orta temperaturu təxminən -70-ə çatır. Bu zaman yer səthindəki okeanlar, dənizlər, çaylar tamamilə donmuş olur. Əksər heyvan və bitki növləri bu çoxalıqdan tamamilə məhrul olur. Farlığa insanlan gizləndiyi növe enerjisi ilə qızdırılan yer altında boyunca girə bilməyən hər kəs, yəni 7 milyard insan günəşin yuxarı çıxmasının birinci ilində donu bölüdü. 10 ildən sonra yerin temperaturu -200 dərəcəyə enəcək. Bu temperaturda demək olar ki, bütün atmosferi təşkil edən azot və oksigen qar şəkildə donaraq yerə düşəcək. Beləliklə atmosferimiz yox olacaq. 100 ildən sonra Yer kürəsində temperatur -250 Selsi səviyyəsinə sabitləşəcək. Sağ qalmaq üçün insanlar daha böyük dahlələr imza atmalı olduqlarını anlayacaqlar. Bu şüuru nəcəssə olaraq yerin dərinliklərində doğru artan temperaturda faydalanmaq üçün yüzlərlə və ya minlərlə metr dərinlikdə tunel şəbəkələrinə ibarət şəhərlər quracaqlar. Enerjilərini yer qabığının dərinliklərindəki istimaqdan əldə edərək bütün bu şəhərlərində minlərlə hətta milyonlarla il həyatlarını davam etdirə biləcəklər. Magmanın istiliyi sayəsində elektrik enerjisi istehsal edə, işıqlandırara, nəfəs almaq üçün hava çıxara, bitki və heyvanları böyüdə biləcəklər. Bir müddət sonra tunel şəhərlərindəki bu həyat insanlar üçün adala çevriləcək. Bəlkə də nəslələr sonra hətta yer sətinə yaşadığımız faktı belə unudulacaq. Millionlarla il sonra okean dərinliklərində yaşayan ekstrəmofil dər kimi orqanizmlər heç günəş işığı çıxdığının fərqinə belə varmadan yaşamağa davam edəcəklər.